təsir dairəsində verilən bütün sözlər tutulur. Necə ki, mən bir söz vermişdim, amma ikinci xahiş etdiyim məqam ki vardı, bir lent mənim dilimdən çıxmışdı bir söz. O sözü yenidən ekrana gətirməyini istəyirəm. Məhkəmə nə zaman idi sizin məhkəmə? 16-sı. Sona xanım, sizə xəbərim buydu ki, gözlənilməz xəbərim buydu ki, bu məhkəmə olmayacaq. Mənim verdiyim söz nə idi? Bir izləyək. Sona xanım, imkan verin problemlərimi çözəm. Siz bir gün gəldiniz burada dediniz ki, Lalə xanım, məni ləyaqətsiz vərəsə elan etdilər. Bu söz mənə çox pis toxundu. Və dedim ki, mən bu adın sizin üstünüzdən götürülməsinə çalışacağım. Əslində, bugün də mənim burada bu məsələni bu qədər işıqlandırıb üstündə durmamın əsas səbəbi odur ki, ilk olaraq ləyaqətsiz vərəsə hüquqi terminini aradan qaldıraq, daha sonra barışığa, o da inanın ki, nə sizə görə deyil, nə Rüfətə görə deyil, Nərgiz üçün. Çünki Nərgiz özü də bu həyatda tək qızdır. Anası... Onunla yekunlaşdırıb işi, yəni ikinci evlat dünyaya gətirməyib. Nərgiz təkdir, Allah ömür versin, uzun yaşa, Sona xanım. Amma sabah varsan, varsan, yoxsansa o təkdir. Və mən istəmirəm ki, o qız bu həyatda tək qalsın. Ən azından bilsin ki, Kənan adlı dayısı oğlu var. Bir şey olarsa, dayısı var, yoldaşı var. Mənim ən çox istədiyim budur. Mən Nərgiz üçün bu məsələni ora qədər aparacam ki, barışıq elan olunacaq. Nərgiz üçün. Sona xanım, mən sizə verdiyim sözü tutdum və buradan açıq elan etmək istəyirəm. Dünən qardaşınız Rüfətgildə idim, sağ olsun xanımı da, evladı Kənan da. Adamın üstündə Allah var, qonaqpərvərliklə qarşıladılar. Detalları sabah danışacam, sabah verilişi bununla başlayacam. Amma bircə onu demək istəyirəm ki, biz barışığa gedirik, məhkəmiyə deyil. Bizə yaraşan şəkildə, deyilmi? Yaraşan şəkilidir. Bütün yolların sonu sülh və barışıqla bitsin. Detalları sabah təsir edin.